PSG-nin ulduz futbolçusu Kylian Mbappe'ye fantastik təkliflər gəlməkdə davam edir. Xarici kütləvi informasiya vasitələrində yayılan məlumata görə, Fransalı forward Səudiyyə Ərəbistanının Əl-Hilal kollektivinin də maraq dairəsinə düşüb. Klub 24 yaşlı hücumçuya 2 illik müqavilə və 400 milyon avro məvacib təklif edib. Ərəblər həmçinin PSG-yə də 200 milyon avro ödəmək niyyətindədir. Eyni zamanda iddia edilir ki, Paris təmsilçisi də müqaviləsi 2024-cü ilə qədər olan futbolçunu komandada saxlamaq üçün ona 1 milyard avro qazana biləcəyi 10 illik müqavilə təklif etməyə hazırlaşır. Bu klublarla yanaşı Real Madridin də maraq dairəsində olan Mbappe isə təkliflərin heç birini cavablandırmayıb. Lakin bildirilir ki, onun əsas hədəfi Kral klubunda çıxış etməkdir. Xatırladaq ki, 2017-ci ildən PSG-nin formasını geyinən Kylian 260 maçda 212 qolun müəllifidir. Klub tarixinin ən sərrast oyuncusu olan forward bu müddət ərzində Fransa çempionatında 5, ölkə kubokunda 3, Liga kuboku və Super kubokda isə 2 dəfə qalib gəlib.